Ya Allah çıxam. Görürəm maşallah. Nəsə nə yapıyorsun? Nə var nə yox? Qurban olacaq. Necə? Təşəkkür, mersi, məmnun, salamat. Deyirəm monitor məni ələki yerə gətirməz. Görürəm 2 nəfər burada dayanıb. Nə hünər var ki məni gətirib bura? Ələki yerə gətirməz ki, o bilir haya gedəcək elə. O bilir. Hara gəlmişəm? Gəlmisiniz gəlin qeynənəcilər. Bax bax, gəlin qeynənəsiz da. Bax bax. Suyuz bir yerə gedir. Gedək vala vala. Bir yerə gəlmişəm ki, tarix boyu qədər gəlin qeynənə həmişə savaş ola bilir. Bəli, bunlar burada sülh eləyiblər və bu sülhü də təbdil ediblər dəramədə. Nənə, yorul bax, bura haradır mən gəlmişəm? Bura bizim müpamızdır. Yox, bura haradır, bax gəlmişəm mən. Bura Covcandır. Aha, gəlmişəm Covcana. Bəli, Covcana gəlmişəm. Aha, Covcandan sağlam bir çəpi çalın görün. Aha, bax, bax. Bax, gəlmişəm mən Covcana. Nə əcəb oldu Hacı xanım, siz eşitmişəm ki, nə iş görürsünüz dəraməd olubdu? Hansısı, bunlar nə mənədirlər? O bağlavadır, bu çökədir, o da lavaşdır. Aha, gəlinlə bahəm nə əcəb siz sülh eləyibsiniz? Davaza nə? Dava da həydən olay, həydən olmaz. Aha, siz nə üçün sülh eləyibsiniz? Bir də həmişə sülhü deyil. Elə bətək baş vermə. Aha, gördüm Hacı xanım, sülh eləyibsiniz. Mən gördüm qeynənam bu işləri görür. Təsmim tutdum ki, özüm bir iş bağlayam və fəzai məcazidə bu işlərimizi furuşa yetiyək. İran'da hər nöqtəsində furuşumuz vardı, hətta huzuri təşrif şərtləri yaparlar və çox qəşəng də şükür Allaha bazarımız vardı və çox da razıyıq bu işdən. Hacı xanım, bu təndirdən görürəm iyilər gəlir. Nə mənə iyiydi bu təndirdən? Oya xoşlu ləpquş qoymuşam bax, gözəl. Bəx, xoşlu ləpquş qoyub, ət şorbası. Bəli. Ay baba Nüzət, mən qardaş, elə bir gecəni burada qalmalı oldum. İcazə versən, elə də yeməyəcəm. Atacaq taza çörək olsa bu çörək. Yesin vaydı, başıva dolanım, yeyim. Başıva dolanım, Hacı xanım. Allah sənin kölgəvi mənim başımdan eləməsin. Qardaş, dur bir. Bir dənə bay bəy, mən bu gecə qaldım burada Covcanda, bəh bəh. Xuncəl cəmaatı xidmətindəyəm, Hacı xanım xidmətindəyəm. Ay baba Nüzət, qurbanam sənə. Dama gecə qərər də həmişə qeydə. Qurban, Hacı xanım, oğlum tez gəldi, mən soğan aramıram mən. Aşıbadır. Dur turşu ilə zanan gətirin ki, mən neynəməliyəm, mən nə zanım. Dayanamı. Deyirsən gedək önümüzə. Quşu da payaq keçək uyda. Canasına yot yazın, bir də narahat ha. Aha, daha buyursun. Ya sən deyirsən nə, mən ələ yaxsız adamam. Ya sən deyirsən mən ələ yaxsız adamam. Xoş, elə bir Behzad qaldı orada. İnşallah ki, gecəni bilərsən. Xoş keçər, təşviq eləyin özü.